Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bugündən mən tort dadında ağızda əriyən pirojunu hazırlayacağım. Videoya keçmədən öncə kanalımı abunə olub bəyənməyi unutmayın. İndi isə keçək hazırlanmasına. Bunun üçün 5 yumurtadan istifadə edəcəm və üzərinə stəkan yarım şəkər tozu əlavə edəcəm. Bir paçka da vanil əlavə edib mikserlə qarışdıracağım. Yumurtalar ağarıb köprənə qədər yaxşı-yaxşı qarışdıracağım. Ağardığını gördüyüm halda üzerine yarım armud istekan duru yağ əlavə edirəm. Mikserle 5 dakika karıştırdıktan sonra istekan yarım qatığın üzerine yarım çay kaşığından biraz çox sanisoda əlavə edirəm ve karıştırıram. Gördüğünüz kimi köpürməyə başlayır qatıq. Sizde qatıq olmasa xamadan da hazırlaya bilərsiniz. Ve sanisodalı qatığı yumurtanın üstüne əlavə edib mikserle karıştırmaya devam edeceğim. 5 dakika karıştırdıktan sonra artık mikseri dayandırıram ve önceden elediğim 2 stekan yarım unu az az hisse əlavə edib karıştırıram. Unun hamısını əlavə edib karıştırdıktan sonra listin içerisine yağlı kağıt sərib xəmiri əlavə edirəm. Padınızı bu cürünə tərpədirəm ki, xəmir hər tərəfdə eyni olsun, eyni ölçüdə olsun. Xəmiri listin hər tərəfini yaxşı yaydıqdan sonra öncədən isitdiyim 180 dərəcəli sobada təxminən 40-45 dəqiqə bişməyə qoyuram. İndi isə kremi hazırlamağa başlayıram. 250 gram kərə yağının üzərinə bir banka skşonka əlavə edib mikserlə krem halına gələnə qədər qarışdıracağım. Artıq kremim hazırdır. Mikseri dayandırıram. Bu arada da biskibit bişdi hazırdır. Mən soymağa qoymuşdum. Buz kimi olandan sonra istəkanın ağzıyla bu formada, yumru formada kəsirəm. Kəsdim, kənar hissələrindən ayırdım. Kənar hissələrində bir qabın içərisinə əlavə edib blenderlə ovuntu halına gətirəcəm. Artıq ovuntu hazır oldu və kremləməyə başlayıram. İlk öncə arasını kremləyib bu cürünə bir-birinə yapışdıracağam. Kənarlarını kremləməyə başlayıram. Və kremləyərkən daha rahat tutmaq üçün çəngəldən istifadə edirəm. Bu cürünə çəngəldən çox rahat olur. Sizlər də mənim göstərdiyim üsulda etsəniz çox rahat olacaq. Əminəm ki, sizlər də bəyənəcəksiniz. Artıq hazırdır. Üzərinə şəkər pudrası əlavə edirəm. Mükəmməl görünür. Görünüşü qədər dadı da gözəldir. Sizlər də hazırlayın, sizlər də bişirin. Kanalıma dəstək olmaq üçün abunə olub bəyənməyi unutmayın. Gələn videolarda görüşmək ümidi ilə.